İpotekə və kredit samətl fondu tərəfindən artıq 1 ildən çoxdur ki, kirayə mənzillərinin verilməsinə başlanılsa da, bu müddət ərzində cəmi 784 mənzil üzrə müqavilə bağlanıb. İlkin baxışdan bu rəqəm ehtimal ediləndən çox az görünür. Hər halda ekspertlər Bakıda 100 minlərlə ailənin mənzilə ehtiyacının olduğunu bildirirlər və bu ailələrin ilkin ödənişsiz bu variantda Maraq göstərməməsi sual doğurur. Əmlak üzrə ekspert Ramil Osmanlı Real TV-yə müsahibəsində göstəricinin belə aşağı olmasını ötən il baş verən pandemiya və 44 günlük müharibə ilə bağlı olduğunu bildirir. İpoteka və kredit zəmanət fondu bu layihədə başlayarkən il ərzində təqribən bu layihədən e, 1000-2000 arasında insanın yararlanacağı ilə bağlı, faydalanacağı ilə bağlı ilkin informasiyalar səslənmişdi, amma bu baş vermir. Mən hesab edirəm ki Əvvəlki dövrlər olsaydı, yəqin ki, 1-ci ildə ən azı bu rəqəm 1000-i ötəcəydi. Əslində kirayə mənzillə marağın azalmasında başa zamil bu mənzillərin qiymətinin orta kirayə qiymətlərindən yuxarı olmasıdır. İpoteka və kredit zəmanət fondunun saytında yerləşdirilən kirayə mənzili kalkulyatoru ilə araşdırma apardıqda Gəncə prospektində yerləşən 2 otaqlı mənzili 25 illik müddətə kirayə ilə almaq üçün Aylıq 684 manat tələb edir. Bakıdan nisbətən mərkəzə yaxın məhəllələrdə 300-400 manatlıq evlərdə kirayəyə qalanlar təbii ki, bu qiyməti yüksək sayırlar. Ekspertlər isə qiymətin belə yüksək olmasını yeni tikilmiş, iri və təmirli olması ilə izah edirlər. İpoteka və kredit zəmanət fondunun bu prosesdə müəyyən xərcləri var. Həmin mənzillər ipoteka və kredit zəmanət fondunun ə istiqrazların yerləşdirilməsi və digər istiqamətlərdə nə aldı etdiyi gəllər hesabına alınan mənzillərdir. Həmin mənzillər tam şəkildə təmir olunur və o təmirə xərclər e, müəyyən xərc çəkilir. Belə olduğu təqdirdə təbii ki, e, mütləq şəkildə e, həmin xərclər e, təqdim olunan mənzilin üzərinə gəlir və bu 25 il müddətinə bölündükdə bir qədər yüksək görünür. İpoteka və Kredit Əmanət Fondunda düşünürlər ki, tezliklə qurulmadan kirayə mənzil alanların sayı artacaq. Fond 2020-ci ilin sonuna 1253 sayda kirayə mənzil təklif edirdi və bu ilin əvvəlindən 366 sayda yeni mənzillər siyahıya əlavə olunmuşdu və təklif olunan mənzillərdən artıq 784-ü vətəndaşların istifadəsinə verilmişdi. Bu mexanizm, kirayə mənzil mexanizmi vətəndaşların müraciəti çox böyükdür. Yəni bu həm də müraciətlərin daimliliyində də da özünü göstərir. Bəkiray mənzil üçün e, e, müraciət etmək istəyən elektron ipoteka kredit səmanə sistemində artıq elektron kabinetini formalaşdıran 10 minlərdən çox vətəndaş var. Lakin fond təmsilçisinin sözlərindən belə görünür ki, kirayə mənzil almaq isteyenlərin heç də hamısının istəkləri təmin edilmir. Fond tərəfindən 134 sayda e, ərzəçiyə müraciətə imtina edilmişdir. Belə ki, e, imtinaların əsas səbəbləri müraciət anına Aktiv vaxtı keçmiş öhdəliklərin olması, eyni zamanda rəsmi gərilərin olması səbəblərini gətirməyə olar, səbəb olmuşdur. Və lakin bu halın baş verməsi o deməkdir ki, həmin vətəndaşlar yenidən müraciət edə bilməzlər. Yəni həmin vətəndaşlar yenidən imkan etmə müraciət etmək hüququna malikdirlər. Aslan Zeynalovun sözlərinə görə, kirayə mənzil mexanizmi ilə vətəndaşlar yaxından tanış olduqca bu yolla mənzil sahibi olmaq istəyənlər getdikcə artacaq çünki mənzillərin qiymətinin müəyyən edilməz zamanı fond ilkin qiymətin üzərinə 3 faiz cəlb edilmiş vəsaitlər üzrə xərç kimi əlavə edilir. Daha bir faiz isə fondun mənzillərinə saxlanılması üzrə xərclərinə və sığorta xərclərinə görə əlavə edilir. Bu isə ölkə üzrə ən elverişli sayılan güzəştli ipoteka faizi ilə eynidir. Xatırladaq ki, dövlət xətti ilə verilən adi ipotekalar 8 faizlə verilir. Bankların öz vəsaitləri ilə verilən ipoteka kreditlərində isə faizlər daha yüksək olur.